İlk öncə qul, sonra komandir və sonda xan olan bir insan. İnsanlıq tarixinin ən böyük imperatorluqlarından birinin memarı. Lakin, bəlkə də dünyanın görə bildiyi ən mərhəmətsiz və qəddar insan. Çingiz xan günümüzdə belə istər hərbi biliyi, istərsə də siyasi bilikləri ilə bir çox tarixçiyə görə gəlmiş keçmişən böyük liderdir. Əsl adı Temuçin olub. Temuçinin mənası dəmirçi deməkdir və Çingiz Xaqan xan olmadan öncə Çingiz adını istifadə etmişdir. Bu adın mənası mübahisəli olsa da, tarixçilər əsasən ədalətli demək olduğu mövzusunda həmfikirdir. Uşaqlığı cəhənnəmdən fərqlənməyib, olduqca travmatik bir uşaqlıq yaşayıb, hələ 10 yaşına çatmamış, gözləri önündə atası zəhərlənmişdir. Daha sonra anası və 7 qardaşı ilə birlikdə qəbiləsindən sürgün edilmişdir. Ailəsini doyurmaq üçün ova çıxdığı zaman bir mübahisə nəticəsində qardaşını öldürmüşdür. Hətta düşmən bir qəbilə tərəfindən qaçırılmış və bir müddət qul olaraq yaşamışdır. Necə göründüyünə dair heç bir məlumat yoxdur. Heç bir tarixçi onun necə göründüyü haqqında bir məlumat verməmişdir. Onun üçün hazırlanan heç bir portret və ya heykəl yoxdur. Ancaq 14-cü əsrdə ortalığa atılan bir iddiaya görə qızılı saçlı və yaşıl gözlü olub. Ləyaqətə hər şeydən çox önəm verərdi. Hər nə olursa olsun, insanları gəldiyi yerə və ya ailəsinə görə deyil, bacarığına görə dəyərləndirirdi. Misal olaraq, Tajud qəbiləsi ilə etdiyi bir müharibə zamanı bir ox səbəbindən az qalsın ki, öləcəkdi. Bu oxun kimin atdığını soruşduğunda qorxusuz bir düşmən əskəri önə çıxdı və bunu öz üzərinə götürdü. Çingiz xan adamı öldürmək yerinə cəsarətinə görə mükafatlandırdı və ona ox mənasını verən Cəbə adını verərək ordusuna başçı etdi. Mərhəmətsiz bir lider idi. Əgər bir yeri fəth etmək istəyirdisə, o torpaqlar üzərində hökm sürən krallığa iki seçim verərdi. Kral ya Çingiz xana istədiyi vergini, torpaqları verərdi, ya da kral və bütün ailəsi qılıncdan keçirilərdi. Bunun ən böyük örnəyi Çingiz xanın xarəzmlərə etdikləri olmuşdur. Çingiz xan Xarəzmi şahına bir ticarət anlaşması təklif etmiş, lakin şah anlaşmanı ona təqdim edən elçini öldürtmüşdü. Nəticə olaraq bütün ölkəsi işğal edilən şah onun ailəsi ilə birlikdə qılıncdan keçirilmişdir. O zamanlarda yer planetində yaşayan insan əhalisinin 11%-ni qətlə yetirmişdir. Bütün səfərlərini toplasaq təqribən 40 milyon insanın Çingiz xanın qəzəbinə uğrayaraq öldüyünü deyə bilərik. Bu hal günümüzdə 770 milyon insanın öldürülməsinə bənzəyir. İnsanların dinlərini heç bir zaman dəyişdirməyə çalışmayıb. Monqollar digər dini inanışları olduqca hörmət edirdilər. Bu düşüncə tərzi Çingiz xana da keçmişdi. Onun çox buddist, müsəlman, xristiyan və digər dinlərdən məsləhətçiləri var idi. Hətta Çingiz xan hökm etdiyi yerlərdəki dini qurumlardan heç bir vergi alınmırdı və oranın qorunması üçün hər cür iş görürdü. İlk poçt təşkilatını o yaratmışdı. Qurduğu bu poçt təşkilatının adı YAM idi. Bu sistemdə yollarda müəyyən məsafələrlə axırlar qurulur, bu yolları istifadə edən insanlar hər bir axırda at dəyişdirir və dinc olan minik heyvanı ilə yoluna davam edirdi. Bunun nəticəsində kəşfiyyat o zaman üçün möhtəşəm olan bir sürətlə Çingiz xana çatdırılırdı. Ölümü haqqındakı sir hələ də açıqlığa çıxmamışdır. Necə öldüyü barəsindəki rəvayətlər çoxdur. Misal olaraq, bəzi mənbələrdə atdan düşdüyü, bəzilərində ox yarası aldığı deyilir. Hətta Çinli bir şəhzadə tərəfindən öldürüldüyü belə deyilir. Lakin bunların heç biri sübut edilməmişdir. Həmçinin məzarının yeri də bilinmir. Rəvayətə görə məzarının üzərindən atlar dəfələrlə keçmiş, beləliklə heç bir iz buraxılmamışdır. Daha sonra da məzarını görən hər bir canlı öldürülmüşdür.